Heydər Əliyev Beynəlxalq Aeroportunun aerovağzal meydanında minik avtomobilində yangın baş verib. Bu barədə Heydər Əliyev Beynəlxalq Aeroportunun mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, Azalın Aviasiya Təhlükəsizliyi Baş İdarəsinin yangından mühafizə xidmətinin əməkdaşlarının operativ tədbirləri nəticəsində yangın söndürülüb və onun qonşu avtomobillərə keçməsinin qarşısı alınıb. Qeyd olunub ki, faktla bağlı hüquq mühafizə orqanları araşdırma aparır.